Salam olsun izləyən hər kəsə. Gəlin sırada qalan tapşırığımıza baxaq. Deməli, burada deyir ki, kvadratın perimetri 12 metrdir. Deməli, bir kvadratımız var. P kvadrat bərabərdir 12 metr. Sahəsi bu kvadratın sahəsinə bərabər olan düzbucaqlının tərəflərindən biri 9 metrdir. Bir düzbucaqlımız var. Tərəflərindən biri 9 metrdir. Sahəsi isə bu kvadratın sahəsinə bərabərdir. İndi görək, bu kvadratın perimetri verilibsə nəyi tapa bilərik? Tərəfin tapa bilərik. A bərabərdir. 4 tərəf olduğu üçün 12-ni bölürük 4-ə düşür 3 metr. Əgər tərəfi məlumdursa, sahəsini də tapa bilərik. S bərabərdir. 3 metr vurulsun 3 metr, elədir 9 kvadrat metr. Əgər bunun sahəsi 9 kvadrat metrdirsə, deməli, bu düzbucaqlının da sahəsi 9 kvadrat metrdir. İndi düzbucaqlının sahəsi məlum, bir tərəfi məlum. Digər tərəfini tapmaq üçün nə etməliyik? 9 kvadrat metri bölməliyik 9 metrə. Bərabərdir 9, 9-a bir dəfə, kvadrat metri də metrə böləndə düşür metr. Deməli, bu düzbucaqlının eni 1 metrdir. En olduğunu gördük ki, çünki az olan tərəfdir. İndi bizdə nəyi soruşur? Onun perimetrini tapmağı. Nə edəcəyik? Uzunluq üstə gələk. N vurulsun 2. Bu da bərabərdir 20-yə. Cavabımız olur B. Digər tapşırığımız isə məntiq şəklindədir. Deməli, belə bir kvadrat 4 bərabər hissəyə bölünmüşsün ədədlər verilib. Sual işarəsinin yerində duran ədədi tapmalıyıq. Deməli, 31 bunlardan alınıbdır. Deməli, 6 vuraq 9... Çıxılsın 23. Qalır 31. 7 vuraq 8. Çıxılsın 19. Qalır 37. Belə olan halda 3 vurulsun 15. Çıxılsın 18. Bərabərdir. 45 çıxaq 18. 15 çıxdı, 3 çıxdı. Qalır 27. Deməli, cavabımız olur C variantı. Burada isə deyir ki, 2 toplanan cəmi 92-dir. Toplananlardan birini 43 vahid azaldıb, digərini 42 vahid artırsaq, yeni cəm nə qədər artar? Artma və azalmaya baxırıq, görürük ki, 42 vahid artır, 43 vahid azalır. Bunların fərqi 1 vahid azalır. Deməli, cəm də 1 vahid azalacaq, olacaq 91. Daha əyani şəkildə götürək. Məsəl üçün, cəmi 92 olan 2 ədəd yazıram. 50 plus 42. Nəyə diqqət edirəm bunu yazarkən? Azalan ədədi ilə yazım ki, 43 vahid azaltmaq mümkün olsun. İndi bunu 43 vahid azaltdım, oldu 7. Üstə gələk. Bunu da 42 vahid artırdım, oldu 84. Bərabər oldu yeni cəmimiz 91. Köhnə cəmimiz də neçə idi? 92. Bizdə nə soruşur? Yeni cəm neçə olar? Deməli, C variantı. Burada deyir ki, 100 də daxil olmaqla birdən 100-ə qədər bütün tək ədədlərin, yoxsa bütün cüt ədədlərin cəmi çoxdur. Mən bunu belə düşündüm. 1, 3, 10-a qədər yazıram. 5, 7, 9, bir də 2, 4, 6, 8, 10. Bunların cəmini hesablayanda... Deməli, 9 ilə 1, 10, 3 ilə 7, 10, bu da 5. Bunların cəmi 25 eləyir. Bunların cəmini hesablayanda 10, 8 ilə 2, 10, 4 ilə 6, 10, cəmi 30 eləyir. Və mən belə düşündüm ki, cüt ədədlərin cəmi daha çoxdur. Deməli, bu da maraqlı tapşırıqdır. Burada bu yazılmış ədədin deyir, 3000 rəqəmi var, 3000 rəqəmi. Bu ədədin 2222-ci rəqəmi neçədir? Deməli, bu ədəd görüm nə şəkildə yazılır? 4, 5, 6, 7, 8, 4, 5, 6, 7, 8, 4, 5, 6, 7, 8. Deməli, bu ədəd neçə rəqəmdən bir təkrar olunur? 1, 2, 3, 4, 5 rəqəmdən bir təkrar olunur. Sonra təzdən 4, 5, 6, 7, 8. Təzdən 4, 5, 6, 7, 8. Deməli, burada təkrar olunan ədədlərin sayı 5-dir. Onda görə 2222-nin içində bu 5 neçə dəfə yerləşir? Əsas odur ki, qalıq 2-dir burada. Tam şəkildə yerləşir o deməkdir ki,
Bir dəfə yerləşdi, iki dəfə yerləşdi, üç dəfə yerləşdi. Bizə qalıq lazımdır. Böləkdə 20-ni 5-ə böldük 4. 2 qaldı. 22-yi 5-ə böldük 4. 2 qaldı. 22-yi 5-ə böldük 4. Qalığımız oldu 2. Deməli, bu ədəd 4500, yox, 4, 5, 6, 7, 8 ədədi 444 dəfə tam yerləşir. Sonra isə qalığın sayı qədər 4 və sonra 5. Deməli, qalıq 1, sonra qalıq 2. Bax, bu 2, 2-ci ədəd. Sayırıq burada 2-ci ədəd. Deməli, olacaqdır 5. Neçədir yerləşən ədəd sonuncu 5-dir. Deməli, bu tapşırığımız da məntiq şəklindədir. Mən bunu belə düşünmüşəm. Yuxarıdakı ədəd vurulsun 2, bölünsün aşağıdakına. 2 bərabərdir 4. Bunu vururuq 2-yə, bölürük buna, olur 4. İndi yuxarıdakı ədəd ikinci. 12 vur 2, böl, 12-ni 2-yə vururuq, aşağıdakı ədədə bölürük, bölürük 4-ə düşür 6. İndi bu ədəd 21. 21-i vururuq 2-yə, bölürük 6-ya. 21-i, bax bu 21-i vururuq 2-yə, bölürük 6-ya. Eləyir 42, 42-ni də 6-ya bölünə düşür 7. Deməli, 28-i vuracaq 2-yə, böləcək 7-yə. Bərabər olacaq bizim sualımız. 22-nin 40, 8-2-nin 16 eləyir 56 bölü 7. Bu da olur 8. Deməli, sual işarəsinin yerində 8-dir. Cavab A. Bu məsələdə isə deyir ki, saat 6:00-da Gəncədən, bura Gəncədir, Qazağa, bu da olsun Qazaq, sürəti 60 olan yük maşını yola düşdü. Buradan düşən yük maşınıdır. Sürəti də 60-dır. Saat 8:00-da, burada 8:00-da, yox, buradan yox, onun arxasınca Gəncədən Qazağa sürəti saatda 90 olan minik maşını yola düşdü. Bunun arxasınca minik maşını yola düşübdü. Minik maşını yola düşəndə saat 8:00 idi. Onda deməli, yük maşını nə qədər yol getmişdi? 2 saat getmişdi. 1 saat, 2 saat. Artıq yük maşını 120 kilometr yol getmişdi. İndi deyir, neçə saat sonra minik maşını yük maşınından 30 kilometr öndə olar. Minik maşını budur. Yəni, bunu ötüb keçər. 30 kilometr öndə olar. İndi burada mən 120 yazdım. İndi burada göstərir ki, yük maşını T plus 2 saat yolda olub, minik maşını T müddət yolda olmuşdur. Yük maşının getdiyi yolu 30 km əlavə etsək, minik maşının yolu alınır. Deməli, onda mən 120-dən istifadə eləmirəm. Bu göstərişə əsasən belə düşünürəm və belə deyirik. Deyirik, tutaq ki, T saatdan sonra minik maşını yük maşından 30 km qabaqda olacaqdır. Onda T saata minik maşına qədər yol gedəcək. Sürəti neçə idi? 90 idi. 90 vurulsun, T qədər yol gedəcək. Və həmin bu müddətdə bizim yük maşınımız nə qədər yol gedəcək? Axı, o 2 saat qabaq çıxmışdı. Deməli, T plus 2 saat yolda olub o. T plus 2 vurulsun bunun sürəti 60-a. Və bunların fərqi, yəni minik maşının qabaqda olduğuna görə minik maşının getdiyi yoldan çıxır o. Neçə olmalıdır? 30. Onda biz bu tənliyi həll edirik. 90T minus 60 T minus 60-ı vurduq 2-yə, həmən 120-yi gəldik, burada tapdıq. 120 bərabərdir 30-a. İndi 90-dan 30 çıxdıq, qaldı 30T bərabərdir. 120-ni də keçirdik bu tərəfə, oldu 150. Buradan alıq T bərabərdir, 150-nin bölülük 30-a düşür 5. Deməli, neçə saatdan sonra minik maşını qabaqda olacaq? 5 saatdan sonra. Bu tapşırıqda isə deyir ki, hansı nümunələrdə iki leksik şəkilçi işlənib? Birinci sözümüz dözümsüz sözüdür. Sözün kökü döz. Nə et? Dözüm. Nə? Deməli, feildən isim yaranıb. Dözümsüz. Necə? Burada iki leksik şəkilçi iştirak edib. Deməli, biri birdir. Zərbələrlə. Zərbə sözün köküdür, lər ismin cəm şəkilçidir, zərbələrlə nə ilə? Bu olmadı. Hazırlaşmaq sözünə baxırıq. Sözün kökü hazır, hazır, necə, hazırla, nə et, fiil yarandı.
Hazırlaş nəyin? Burada iki leksik şəkilçi var. Biri la-dır, biri laş-dır. Hazırlamaq, bir də var hazırlaşmaq. Maq isə qrammatik şəkilçidir. Deməli, biri də üçdür. La-qeyd-cəsinə. Biri burada qeyd, bir də var la-qeyd. La ön şəkilçidir. Bu la-qeyd, bir də cəsinə. Burada da iki leksik şəkilçi var. Cəsindən cəsinə, bu da leksik şəkilçidir. Deməli, biri də oldu dörd. Toxuculuq sözünə baxırıq. Sözün kökü toxu, nə et? Toxucu, kim? Deməli, feildən isim yaranıb. Toxuculuq, nə? Burada da iki leksik şəkilçi var. Deməli, biri də olur 5. Həyətdəki sözünə baxırıq. Həyət sözün köküdür. Dakidəki isə isimdən sifət düzəldən şəkilçidir. Burada bir leksik şəkilçi var. Külək nə? Küləkli necə? Burada da bir leksik şəkilçi var. Deməli, 1, 3, 4, 5. Cavabımız olur 1, 3, 4, 5. A variantı.